Bəs cənab Erdoğan'ı necə qarşılayırlar? Hə? Lokomotiv odur. Lokomotiv Türkiye'dir. Təbii ki. Çünki bütün Türk dövlətləri əzidən halda ancaq o Türklüyü saxlayıb, o yurtda barış, cahanda barış deyib, mən o deyəni Türkiye deyəni Atatürk də oraya ait. Hamısı İsmet Önü də hamısı oraya aiddir da, yəni Türkiye. O, yəni qardaş özümüz, biz əzilmişik və bizim arxamızda deyəni həmişə deyib ki, vaxt gələcək, Türklər olacaq, Türk dövlətləri birləşəcək, vaxt gələcək. Əzə bilməyiblər deyənə biz bugün beləyik və bugün o Türkiye ayaqdadır, güclüdür deyənə biz belə qüdrətliyik. Bizə belə sözlər deyilir. Bu da faktdır. Bakın görün, Erdoğan'ı necə qarşılayır Trump. Əslində, əziz dostlar, Misir prezidenti hamını qarşılamalıydı, amma Trump mənə kimi şovmendir də. Alıb hələ məclisi özü qarşılayır hamını, özü deyir sözü. O da qəribə bir məqamdır, amma yaxşı məqamdır. Bakın görün, Trump Erdoğan'ı necə qarşılayır. Azam Bey, burada şərhi var da bunun deyəcək, yox? Seçti yaxı, şərhlisini seçti. Еще один человек, который давно является моим другом. Не знаю, в чем дело. Мне больше нравятся жесткие люди, чем мягкие и покладистые. Не знаю, в чем, черт возьми, дело. Подозреваю, что это проблема личности, но этот джентльмен из страны под названием Турция имеет одну из самых мощных армий в мире. Она гораздо мощнее, чем о ней думают. Если посмотреть на некоторые недавние конфликты, он был на их вершине. Он побеждал в них. И он действительно побеждал, но он не хочет никаких почестей. Он ничего не хочет. Он просто хочет, чтобы его оставили в покое. Он жесткий человек, но он мой друг. И каждый раз, когда я в нем нуждался, он был рядом. Поэтому я просто хочу поблагодарить президента Эрдогана, Турцию, потому что он сложный человек. Они позвонили мне и сказали: «Не мог бы ты сделать мне одолжение? Не мог бы ты поговорить с Эрдоганом?» И я это сделал, и он никогда нас не подводил. Верно, генерал? Он никогда не подводит. Он потрясающий. Поэтому я просто хочу поблагодарить вас за дружбу. Он никогда не подводит. Biz dediğimiz sözün ağasıyıq. İlk gündən Turan demişik, Turan da deyib dünyamızı dəyişəcəyik. Türk demişik, Türk de deyib dünyamızı dəyişəcəyik. Barış demişik, barış da deyib dünyamızı dəyişəcəyik. Bizə arxalanmaq, bizə etibar etmək olar. Biz Rus imperiyası kimi, o molla başlar kimi əyri-yürü danışıb, təyyarəni vurub, əvvəl deyəsən quş vurub, sonra deyəsən balon partlayıb, sonra da ora bir deyəsən, vuraram, əzərəm, döyərəm, tutasan cəmaatı evində öldürəsən, sonra cumasan mən bazarda cəmaatı döyəsən, kimisə qaz yerişi yeritdirəsən. Elə ki qaz yerişi yeritdirdik, elə ki burnunun üstündə yumruğu qoyduq, məhkəməyə çıxartdıq, qəfəsin içində. Nə deyirdik burada? Deyirdik ki, onların psixologiyası elədir. Qabağından qaçsan o ayı yiyəcək səni. Vurdun o saat ayı xəstəliyi altına batıracaq. Batırdı altına. Ne oldu? O saat üzr istəmək, büzülmək, əyilmək belə. Biz tamam başqa əxlaqın sahibləriyik. Bugün Amerikanın dövlət başçısı bunu açıq deyir. Özü deyir ki, mənim deyir, sərt kişilərdən xoşum gəlir. Trump deyir. Bilmirəm deyir, bəlkə bu sözü deyir də, mən dediyini təkrarlayıram da. Onun üçün də Erdoğan deyir, sərt kişidir. Biz düşmənə qarşı sərtik. Yalancıya qarşı, yaltağa qarşı, alçağa qarşı sərtik. Biz insanlığa qarşı, insaniyyətə qarşı o qədər mehribanıq, o qədər yumuşaq, zarafatçıl, o qədər belə qonaqpərvərik ki. Amma dövlət xaininə qarşı əlbəttə biz sərtik. Və Erdoğan da o sərt kişilərdən öndə gedənidir.